Şirvanda şəhidlərimizin əziz xatirəsinə həsr edilmiş judo turniri keçirilib. Kanal 13 xəbər verir ki, Şirvan Şəhər Gənclər və İdman İdarəsi, Şirvan Olimpiya Kompleksinin və Qarabağ Qazilər İctimai Birliyinin Şirvan Şəhər Şöbəsinin birgə təşkilatçılığı ilə keçirilib. Turnirdə Respublikanın şəhər və rayonlarından idmançılar iştirak ediblər. Məqsəd Şirvan şəhərinin vətən uğrunda canlarından keçən şəhidlərini gənclərimizə tanıtmaq və gənclərdə judo idman növünün Şirvanda inkişaf etdirmək olduğu bildirilib. Sonda qalib gələn idmançılara diplom və medallar verilərək təltif ediliblər. Bizim bu yarışımız Şirvan Şəhər Gənclər İdman İdarəsi, Qarabağ Qazilər İctimai Birliyinin Şirvan Şəhər Şöbəsinin və Şirvan Olimpiya İdman Kompleksinin birgə təşkilatçılığı ilə təşkil olunub. Yarışımızın məqsədi şəhərimizin vətən uğrunda canlarından keçən qəhrəmanlarımızı, qazilərimizi idmançılarımıza tanıtmaq və şəhərimizdə judo idman növünü inkişaf etdirməkdir. Bu yarışımızda 140 nəfərə yaxın idmançı şagird iştirak edir. Respublikamızın şəhər və rayonlarından idmançılar təşrif buyurublar və qələbə uğrunda öz qüvvələrini sınayırlar. İdmançılarımıza bu yarışda uğurlar arzulayırıq. O gün olsun Respublika bayrağımızı Dünya və Avropa çempionatlarında qaldırsınlar. Qarabağ Qazilər İctimai Birliyinin Şirvan filialının sədriyəm. Bu günləri şəhidlərimizin əziz xatirəsinə həsr olunmuş. Doy növ üzrə 7-ci ənənəvi turnir təşkil olunub. Bugünkü tədbirimizin başlıca məqsədi gənclər arasında vətənpərvərliyi təbliğ eləməkdir. Qarabağ Qazilər İctimai Birliyi adından bütün idmançılarımızı salamlayıram. Şirvan şəhərində keçirilən bugünkü yarışda bütün idmançılarımıza uğurlar arzulayıram. Şirvan şəhərimizin 145 şəhidi, 3 milli qəhrəmanı vardır. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Çağrı ediyoruz. Doğru.